الحزب الشيوعي الصيني. ايه؟ هوية للحزب الشيوعي الصيني. بالسخط الصين بقندرة محيط على أخت روسيا، على أخت أمريكا، على أخت كل العرب. İsrail mediası Fələstin prezidenti Mahmud Abbasın başda Rusiya, Çin, ABŞ olmaqla bütün ərəb dövlətlərinə ağır təhqirlər yağdırdığı videonu sosial mediaya sızdırıb. Qeyd edək ki, 85 yaşlı Mahmud Abbas 2005-ci ildən Fələstinin prezidentidir. على أخت روسيا، على أخت أمريكا، على أخت كل العرب. مالك يا زلمة، يعني عم في ديكو.